Avqustun 16-sı saat 11:15-də adələrində Ermənistan silahlı qüvvələrinin kəşfiyyat-diversiya qrupu terror təqrribat əməliyyatları həyata keçirmək məqsədi ilə ordumuzun Kəlbəcər rayonu isti su yaşayış məntəqəsi istiqamətində yerləşən döyüş mövqelərinin arasındakı boşluqlardan istifadə edərək Azərbaycan ərazisinə sızmağa cəhd edib. Bölmələrimizin sayıqlığı nəticəsində atəş vasitələrimizin dəstəyi ilə Ermən hərbçilərinin təqrribatının qarşısı alınıb. Naxçıdadə diversiya qrupunun bir üzvü yaralanmış vəziyyətdə hərbi qulluqçularımız tərəfindən saxlanılıb. Kəşfiyyat diversiya qrupunun digər üzvləri geri çəkilməyə məcbur edilib. Avqustun 6-sında saat 11:15-də Ermənistan silahlı qüvələrinin kəşfiyyat diversiya qrupunun Azərbaycan ordusunun bölmələrimizin sayıqlığı nəticəsində saxlanılan üzvünün ilkin araşdırmalara görə 1983-cü il təbədiliyi Voskanyan Qaqiq Aşotoviç olduğu ehtimal edilir. Saxlanılan zaman onun üzərində bir ədəd RP-kapuləməti döyüş sürsatı və hərbi təçizat aşkar edilib. İlkin ifadələrində Voskanyan 44 günlük mübaribədə iştirakını etiraf edib. Qeyd etdik ki, yüngül yaralanmış Erməni diversantda hərbi həkimlərinin tərəfindən ilkin tibbi yardım göstərilib. Bundan başqa, avqustun 16-sı saat 09:00 radələrində Ermənistan silahlı qüvələrinə məxsus kvadrokopter Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən mövqeləri üzərində kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Təxribatın qarşısının alınması məqsədi ilə bölmələrimiz tərəfindən açılan atəş nəticəsində kvadrokopter Ermənistan istiqamətində geri qaytarılmağa məcbur edildi.